Adama nəsib ola İmam Zaman Allahla münacat eləyəndə onu qırağına qulaq asasın. Vallahi nə qəşəngsən. Dövrün imamı bir yara belalə. Qırağdan deyib dayanırsan dinləyirsən. Məsum Allahla danışırsan dinləyirsən. Titrədər adam. Həqiqətən. Nə qəşəng naşır Musa deyir, ya Rəbbi. Ay mənim Allah. Bizi Rəbbi deyir də. Özünə nisbət, ya Rəbbi, ay mənim Allahım. Bəli, Musa, nəsə sözüm var, əxbirini, bir dənə söz istəyirəm səndən soruşum. Bir buyur, ən ayəti rıdak, ən əbdikə. Bir dənə nə olar, mənə bir izah ver, görüm. Sən ki, bəndəndən razı qalırsan, o nişanəsi nədir? Nə bilək ki, məndən razısan, yoxsa yox? Cavaba bax, Allah nə qəşəyən cavab edir, Musa. İzə rəaytəni uhəyyü əbdi itaəti. Deyir ki, gördüm, bir bəndəmi ibadətə sövq edirəm. Hərdən görsən, adam namaz qılmaq istəyir, belə bilmir nədir. Bir nəfə bağışlamaq istəyirsən. Görsən, hərdən belə hal gəlir adama. Ya bir nəfələ yaxşılıq eləmək istəyirsən. Ya bir xəstə var, gəl baş çəkmək istəyirsən. Baba, bu hal var, ha. Uhəyyü, o mən hazır deyirəm, ha. O mən eləyirəm, ha. Bu elə bilir, özü eləyir, vallaha özü eləmir. Allah öz eləmir, Allah deyir, mən eləyirəm. Onu yerdən qaldıran mənəm. O xəbəri yoxdur. Onu gətirən mənəm. Bura gətirdim mən. Dinlədən mən. Sözləri verən mən. Məclisi quran mən. O həyyü. Hazırlayıram bəndən məzəl. Nəyə? İbadətə. Davamına bax hələ. İzhar rəhidən, nə ki, gördüm bu halı. O usarrifuhu ənə məsiyyəti. Bir günah eləmək istəyir, mən qoymuram. Hərdən günah eləmək istəmirsən, dayanmısan. Dayanmısan, yoxsa saxlayıblar. Dayanmısan, yoxsa saxlayıblar. Bu minbərdən deyirəm, vallah saxlayıblar. Allah saxlayıb sənə qoymayıb günah eləyəsən. Allah nə qədər sənə çox istəyirəm. Uhəyyü, hazırlayıram itayətə. Usrifuhu ən məsiyyəti, günahdan uzaqlaşdırıram onu, qoymuram günah eləsin. Qoymuram günah eləsin. Belə olduğu təqdirdə fəzakə, ayət-ü ridayə, mən o bəndədən razıyam.